Bakı rayonu Kiçik Dəhnə kəndi Eldar Abdullayev. Mən eyni şeyleri tekrar eləmək istəmirəm. Məhkəmə prosesində hamı bunu gördü. Bir mənalı olarak qeyd edirəm ki, bugünkü işler 400 gündən artıq Əvəz Zeynallını, Elnur Şükürovu həbsdə saxlamaq özü bir biabırçılıqdır ki, elə hüquq mühafizə orqanlarının silib ataram, şəxsən bir rəhbər olsun. Adi bir, güya, həqiqətən də bu cinayət eləyibsə, rüşvət alıbsa, 400 gün 400 günə bunu əgər bunlar araşdıra bilmirsə, hansı hüquqdan, hansı ədalətdən danışırsınız? Deyir, şarlatanlar hökum verir, cəzasızlar cəza çəkir, cəhənnəm qovusu gəlir. Haqq ədalət sona yetdi, davam edir, 37. Bu repressiyanın ayrı bir 21. əsrə aid olan bir hissəsidir. Əgər Əvəz Zeynallıya qarşı, Elnur Şükürova qarşı bu açıq-açıqına, heç nə gizlətmədən, rüsvasi şəkildə bu işlər aparılırsa, mən hesab eləyirəm ki, yəni bu cəmiyyətin sonudur. 44 günlük müharibədə uğurlardan sonra heç bir məmura yaxın gəlib, cinayətlərini demək olmurdu, o dəqiqə tutub basırdılar ki, nədir, bunlar dövlətə qarşıdır. İndi bu qələbədən istifadə edib, bu azğın məmurlar yenə də özündən çıxacaq. Bir daha sizin vaxtınızı çox almaq istəmirəm. Orada deyir, yalandan vətən deyənlər, talan libası giyənlər, şərə qulluq eləyənlər, günümüzü qara etdi, davam edir 37. Mən deyərdim ki, bu repressiyadan, bu hakimiyyət əl çəkməlidir. Eyni sözlər, eyni ifadələr hər dəfə işlənməməlidir. Bir daha üzümü tuturam bütün ziyalılara, Azərbaycan toplumuna. Yəni bu Əvəz Zeynallı problemi deyil. Bu Azərbaycan problemidir. Azərbaycanın gələcəyinə vurulan bir zərbədir. O problemdən çıxış eləməlidirlər. Yalandan o boyda siyasi partiyalar, müxalifət, cəmiyyət hərə bir tərəfdə bir şey yaradıb, ayrı-ayrı şeylərlə məşğul olmasınlar, tale yüklü məsələlərdə. Mən deyərdim ki, inanın ki, Qarabağ problemindən də 100 qat artıq tərtər probleminin üstünə getmədilər. İndiyə qədər də hakimiyyətdə təmsil olunurlar həmin adamlar. Həmin adamların üstünə gedən, bunları ifşa eləmək istəyən Əvəz Zeynallı kimi jurnalistlər həbsdə yatır. Yəni bu Azərbaycan tarixi üçün işğal bütün dövrlərdə, bütün xalqın başına gələn şeydir, hansısa dövrdə işğaldan azad olmaq olar. Amma tərtər hadisələrində Azərbaycan xalqının ömürlük qəlbinə vurulan ləkə heç vaxt silinməyəcək. Bunun üstünə gedən yoxdur.